Dekabrın 17-sində Riyanova agentliyində Qadın Cünusi Assosiasiyası jurnalistlər üçün susuyun müayinəsinin təşkilə bağlı mətbuat konfransı keçirir. Jurnalistlər üçün belə bir müayinə bu il oktyobrun 5-indən ilmisə kimi hepatit xəstəliyinin aşkar olunmasına bağlı keçirilir. Hazırkı müayinə isə 2010-ci il dekabrımızından 2011-ci il yanvarın ilmisinə kimi Ankara Medisində də keçiriləcək. Jurnalistlərin müayinəsi assosiasiyanın təşəbbüsü olaraq xeyri aksiya kimi keçirilir. Hər hansı layihədən irəli gələn məsələ deyil. Həmçinin də bu aksiyanı keçirməsinin səbəbi peşə fəaliyyətlə bağlı jurnalistlərin xəstə riski çox olan qrupa aid olmasıdır, deyə tədbirdə Qadın Jurnalisə Assosiasiyasının rəhbəri Sevim Yusupov bildirib. Şənçi gedən Mağaza Məhəssisinin baş həkimi Zülfüqar Yusupov yanvarda bayram və istirahət günlərinə iyəldiyərək müayinə müddətini yanvar sonuna qədər uzadacağını deyib. Jurnalislərin müayinəsi hər həftənin 2-ci və 6-cı günləri saat 10.00-dan axşam saat 17.00-ə qədər aparılacaq. Məhəllə qrupuna gündəlik, həftədə 3 dəfə çıxan qəzetlər, internet saytları və informasiya agentliklərinin məxfülləri daxildir. Bunun üçün redaksiyanın məhəllədən keçməsi və Zelkon Konkret Jurnalisin siyasətini müəyyən müəssisəyə təqdim etməlidir. Məhəllə başçısı deyir ki, hər hansı problem aşkarlanarsa, bu zaman tibb mərkəzi bununla bağlı hansı müəəssisəyə müraciət etmək və dərmanların qəzaçı qiymətlə alınmasına yardım məsələsində də kömək etməyə hazır olduğunu bildirir.